Azərbaycanda sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması müddəti 2025-ci il yanvarın 1-nə qədər uzadılar. Bununla bağlı Milli Məclisə sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması haqqında qanun layihəsi daxil olub. Hazırki qanuna əsasən sahibkarlıq sahəsində yoxlamaların dayandırılması müddəti 2024-cü il yanvarın 1-də bitir. Qeyd edək ki, adı çəkilən qanun 2015-ci ilin noyabrın 1-dən qüvvət olmaqla sahibkarlığın inkişafını stimullaşdırılması məqsəd daşıyır.